Salam dostlar, sizlər bilən İzzer və biz başlədik. Dostlar, bugünkü videoda biz Dubayga sayohat qilamiz. GTA 5-dən hazır Los Angeles-dan Dubayga primoy reis bilən samolyotda uçamız. Mana dostlar, aeroportga yetib keldik. Aeroport, mən özümü mən garajdan olib çıxdım özümü, şəxsi samolyotumu. Endi hazır şu samolyot götürüb Dubayga uçamız. Mənə dostlar, Dubayə ham qonub aldıq. Endi isə səyahətini başlayırıq. Aha. Şəhərdə toxtatarız. Oy. Ay, dəb. Sən ürünləyə indi getdik. Səyahətini başlayırıq. Hazır bitdi maşını alalımız. Trenerdən faydalanan halda. Mənə dostlar, Dubayını aylanışını başlayımız. Və bugünkü videoda yengelik. Bugünkü videoda mən gəpirməyəm, fəqat xoşuq sadalar arasıda Dubayını qorsatıb çıxam. Həni başladı gündə.
Mana do'stlar, Dubayga sayohatimiz ham o'z nihoyasiga yetdi. Endi uyga qaytamiz. Samolyot ham turgan ekan. Samolyotga o'tirib uyga qaytamiz. Do'stlar, Los Santosga ham yetib keldik. Endi esa uyga qaytamiz. Do'stlar, bugungi videomiz ham tamom bo'ldi. Like bosinglar, podpisatsiya qilinglar va kommentariya yozinglar. Keyingi videolarda ko'rishguncha.